Azərişıq Açıq Səhmdar Cəmiyyəti Prezident İlham Əliyevin müvafiq tapşırıqlarına uyğun olaraq görülən işlər çərçivəsində Asan Xidmət və Asan Kommunal mərkəzlərində elektron müraciətlərin idarə olunması sistemi vasitəsilə göstərilən xidmətlərin mərhələli şəkildə elektron hökumət portalına inteqrasiyasını təmin edib. Mərkəzlərdə Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən göstərilən xidmətlərdən 12 xidmət tam elektronlaşdırılaraq vətəndaşların istifadəsinə verilib. Elektron müraciət sistemi İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatı tərəfindən innovativ layihə kimi qiymətləndirilib. Bu sahədə qanunvericiliyin təkmilləşdirilməsi nəticəsində elektrik şəbəkəsinə qoşulma üzrə prosedurların sayı 7-dən 2-yə, müddəti isə 41 gündən 20 günə endirilib. Dövlət xidmətlərinin elektron reyestrində qeydiyyata alınmış Azərişıq Açıq Səhmdar Cəmiyyətinin bütün xidmətləri elektron xidmətlərin qiymətləndirilməsi metodologiyasına uyğun olaraq Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar Dövlət Agentliyi tərəfindən qiymətləndirilməyə cəlb edilib. Biznes mühiti və beynəlxalq reytinqlər üzrə komissiyanın elektrik təchizatı şəbəkələrinə qoşulma, işçi qrupunun fəaliyyət planında və kommunikasiya strategiyasında qeyd olunan tədbirlərin icrası nəticəsində elektron müraciətlərin sayında dəfələrlə artım müşahidə olunub. Həmin qiymətləndirmə nəticəsini əsasən Azərişıq Açıq Səhmdar Cəmiyyəti 5 ulduz ilə qiymətləndirilmişdir. Mart ayı ərzində qeyri-əhali abonentin enerji təchizatı şəbəkəsinə qoşulma xidməti üzrə elektron müraciətlərin sayı ümumi müraciətlərin 53.6%-ni təşkil etmişdir. Ümumilikdə 2023 3-cü ilin 1-ci rübündə onlayn müraciət edənlərin sayı ötən illə müqayisədə 5 dəfə artıb. Hazırda elektron müraciətlərin əhatə dairəsinin genişləndirilməsi, vətəndaşların bir çox istiqamətlərdə heç bir yerə getmədən müraciət etmə imkanlarının yaradılması ilə əlaqədar xidmətlərin sayı artırılmaqdadır. Qiymətləndirilən əsas meyarlarına müraciətin qəbulu, icrası və nəticənin abonentə təqdim olunma prosedurlarıdır. Bu xidmətlərin ən öndə gələn, ən çox istifadə olunanların qeyri-əhali abonentlərinin elektrik şəbəkəsinə qoşulmaya və ya güc artımının tələb edilməsidir. 3D mobil mapping tərəfindən vətəndaşa müraciət olunmadan obyektlə bağlı məlumatlar əldə oluna bilir və daha sonra abonentə texniki şərt və müqavilə elektron formada təqdim olunaraq abonentin şəxsi kabinetinə göndərilir. Qeyd edək ki, mobil platformalar üzərindən elektron müraciət etmə imkanlarının yaradılması üzərində də işlər aparılır və yaxın müddətdə mobil tətbiqlər istifadəyə hazır olacaq.